Zar İbrahimova Qoramacı nənə. Biri vardı, biri yoxdu. Lənkəran'da çiçəklər qədər zərif, çiçəklər qədər göyçək çiçək adında bir qız vardı. Onun ata-anası həftənin 2 günü qamış yığar, 2 günü onu arıtdırar, 2 günü ondan səbət toxuyar. Bir günü də aparıb bazarda satar və bu yolla dolanardılar. Hər dəfə bazardan qayıdanda çiçək soruşardı. Mən gəlinci istəyirdim. Bu gündə mənə gəlinci almadınız? Gəlinciyədən vacib şeylər var idi. Onları aldıq. Yine gəlinciyim olmayacaq. Çiçək ağlamışdı. Çox qızların gəlinciyi var. Mən də istəyirəm. Tərxma, çox keçməz, bir gün sənin də gəlinciyin olar. Hələ pulumuz azdı. İndi isə bir az yorulmuşuq. Get bizə çay gətir. Belə söhbətlər neçə vaxt bundan əvvəl olardı. Çiçək indi daha bir az böyüsə də, hələ də gəlinci istəyirdi. Daha ata-anasına deməyə utansa da, həsrətlə gözləyirdi. Bilirdi ki, söz veriblərsə pulları olanda alacaqlar. Bir gün ata-ana meşiyə qamış yığmağa getdi. Qız həmşəki kimi odun gətirib sobanı yandırdı. Evi yığışdırdı, samavarı qaynatdı, qazanı su ilə doldurup sobanın üstünə qoydu. Soyutma kartof bişirdi. Həyəti süpürdü, güllərə su verdi, ağacları suvardı, toyuğa dən tökdü, nələr, nələr. Beləcə o yoruldu. Oturub dincəlmək, pendir çörəyini yemək istəyirdi ki, həyətdən quramaçı nənənin səsinə eşitdi. Qurama, qurama, butalı, qotazdı, xonçalıq qurama, cübbəli qurama, kim istəsə gəlsin bu yana. Ay canaycan, quramaçı dənə gəldi. Ha mı qurama satan nənəyə quramaçı nənə deyərdi. Onun geyindi paltarı da saatlıqları da quramadan idi. Qurama nənə çox dilli ağızdı. Məzəli olduğundan hamı onu çox istəyərdi. O hər ayda bir dəfə özünün eşək arabası ilə gələr, tikdiyi quramaları satar, sifariş yığıb gedərdi. Yorulanda Çiçəkgilin məhəlləsindəki tut ağacının kölgəsində oturar, dincinə alar, sonra yenə yoluna davam eləyərdi. Çiçək qoca nəniyə həmişə çay verərdi. Hər dəfə də özünə az qalsa da pendir çörəyini quramaçı nənə ilə bölərdi. Bu dəfə nənə çiçəkdən soruşdu. "Hə, hmm, niyə bir kəfsən?" "Bir kif deyiləm. Gözlərindən görürəm. Hələ də gəlinciyin yoxdur? Hardan bilirsən?" deyib çiçək təəccübləndi, doluxsundu. Sonrasa cavab verdi ki: "Yoxdur. Mənə də görəm sir saxlaya bilərsən?" "Nə sir?" "Mənim iki balaca gəlinciyim var. Onları verim sənə." "Biri bəsimdi." Çiçək sevindi. "Biri sənin olacaq. Amma bil ki, onlar adi gəlinciy deylər." Sehirledilər. Sehirledilər. Hardadılar? Munis nənə qurama torbasını açdı, oradan iki gəlinciyi çıxarıb çiçəyə göstərdi. Biri sarışın saçlı, mavi gözlü, göy donlu, o biri qara saçlı, qara gözlü, qırmızı donlu idi. Gəlinciklər parçadan tikilmişdi. Əynlərindəki qəşəng donlarısa Gül məxmər qurama parçalardan hazırlanmışdı. Gəlinciklər elə gözəl, elə şirin idilər ki, çiçək onlara heyran-heyran baxdı, baxdı, amma hansının daha gözəl olduğunu ayırd edə bilmədi. Xeyli baxandan sonra sevinclə qışqırdı. Nə gözəldilər! Mən elə həmişə beləsini istəmişəm. Sus, axı dedim, aramızda sir qalsın. Onis nənə, buları sən tikmisən? Onları mənə qurama tikməyə öyrədən ustan bağışlayıb. Qız sevindiyindən Monis nənəni qucaqladı. Onun həyecanından gözləri bərələ qalmışdı. Bilmirdi gəlinciklərdən hansını seçsin. Nənə dedi: "Çox fikirləşib özünü yorma. Qoş şərtimi sənə deyim." "Di De, nənə" İki gəlinciyin ikisini də sənə verəcəm. 40 gün səndə qalacaqlar. 40-cı gün hansını istəməsən qaytararsan. Nə yaxşı, amma biri də bəsimdi. Götür, get. Deyən kimi qız sevincək gəlincikləri həyata gətirdi. Onları öpdü, əzizdədi, sonra döşəkçiyə uzatdı. Uzadan kimi gəlinciklərin ikisi də birdən qalxdı. Çiçək təəccübdən quruyub qalsa da, yadına düşdü ki, monist nənək gəlinciklər səhridir demişdi. Bununla belə gəlinciklərin hərəkəti onu qorxutdu. İstədi onları nənəyə qaytarsın, amma çıxıb baxdı ki, qarı yoxdur. Monist nənə elə bil yoxa çıxmışdı. Qız peşman geri döndü. Bu dəfə gördü ki, gəlinciklər əl-ələ tutub fırranır. Özləri də Bəxtdən gülür. <laughs> Gəlinciklərin ürəkdən gülməyi onu da güldürdü. Bu vaxt həyat darvazası açıldı, ata-ana həyətə girdi. Gəlinciklər bir anda elə hərəkətsiz dayandılar ki, elə bil fırlanan, gülən onlar değildi. Çiçəyi gülmək tutdu. Ata-ana soruşdu: Nə oldu, qızım? Nəyə gülürsən? Gəlinciklər oynuyurdu. Ona gülürəm. Ana soruşdu. Nə oldu, qızım? Nəyə gülürsən? <laughs> Gəlinciklər oynuyurdu. Ona gülürəm ana. Əlbəttə, ata-ana gəlinciklərin oynamağına inanmasa da, həmin gün çiçək üçün maraqlı hadisələr baş verdi. O, ilk gündən gəlinciklərin ikisini də xoşladı. Sarışın gəlinci Bütün günü gözəl-gözəl mahnılar oxuyar. Çiçəyi mahnıları səsi ilə heyran edir, onu maraqlı nağıllarla təcrübləndirərdi. Gah yanıltmaclar deyər, gah kədərli rəvayət danışıb qəmləndirər, gah gülməli qaravəlli danışıb güldürərdi. Qaraca gəlinci isə qollarını çirməliyib bütün günü işləyərdi. İşini qurtaranda çiçəyin saçlarını darıyar, hərər Daşlardan həna toplayıb onun əlinə, ayağına həna qoyardı. Çiçək özünü çox xoşbəxt hiss eliyirdi. Hərdən sarışına deyirdi. Bəs də oxudun, sən də bir iş gör. Qoy qaraca da oturub dincəlsin. Qaracasa razı olmurdu. Yox çiçək, hərənin öz işi var. Mən işləməliyəm, o da çalıb oxumalıdır. Qurama nənə bilsə biz bir-birimizin işini görmüşük işləner. Nə deyirəm? Siz deyən olsun. Qız daha dillənmədi. Ata ana evdə olanda gəlinciklərdən səs çıxmazdı. Elə ki onlar işə getdi, hayküyülləri aləmə yayılardı. Çalan, oxuyan, iş görən amma işi ancaq qaraca görürdü. Kimsə kömək eləyəndə onun acığı tuturdu. Qaraca çiçəyi stəkanda yumağa qoymaz, işlərin hamısını öz eliyərdi. Demihin ki, balaca bir gəlinciy bir evin işini necə bacarırdı. Elə ki, ata-ana həyətdən çıxırdı, sarışın da qaraca da böyüyüb çiçək yaşında 7 yaşlı bir qız olurdu. Qaraca qaçıb tez darvazanı bağlayar, yır-yığışa başlayardı. Sarışın da zil səslə mahnı oxuyardı. Çiçəyi iş görməyə başlayan kimi, hansı iş olursa qaraca əlindən alar, özü eliyərdi. Səhər hamıdan əvvəl durar, bir zəmbil göbələk, bir qab moruq, dağ göyərtisi, bağ göyərtisi yığardı. Ana soruşardı. Qızım, bu göyərtilər hardandır? Çiçəyin yalan danışmaqdan başqa yolu qalmazdı. İlk dəfə o deyəndə ki, Gəlinciklər oynuyurdu. Onlara gəlirdim ana. Onda heç kəs inanmadı. Bilirdi indi də düzünü desə inanmayacaqlar. Onun gördüyü iş təkcə ondan ibarət idi ki, ata-ana evdə olanda onlara çaysuzərdi. Çiçək özü də artıq tənbəlləşmişdi. Bütün işləri qaracı elədiyindən o gündən günə kökəlib şişirdi. Qaraca bişirən dadlı göbələklər o qədər xoşuna gəlirdi ki, doyuncə yeyir, amma iş görmədiyi ndən kökələrdi. Ata-ana kasıblıq içində çiçəyin gündən-günə kökəlməyinə mat qalmışdılar. Qonşuların da hətta çiçəyə yazığıları gəlirdi. Ay göz, nə olub sənə? Azarlamam sanki. Niyə belə kökəlmısən? Ata-ana evdən çıxanda Çiçəyə çoxlu iş tapşırırdılar ki, arıxlasın. Amma bununla belə baxırdılar ki, qız elə kökəlir. Səbəbini bilmirdilər. Əslində çiçək özü də bundan narahat idi. Aynaları olmasa da, hər dəfə çiçək bulağa gedəndə öz əksini suda görüb narahat olurdu. Getdikcə onun gözəlliyi azalır, özü də böyük qıza oxşuyurdu. Bunla belə onun gəlinciklərlə günü şən keçir və onların hərəkətlərinə o ki var gülürdü. Onları çox istəyir, gah sarışını, gah qaracanı qucaqlayıb öpürdü. Elə ki qızlar bir-birinə qoşulub çalıb oynayırdılar, tamaşa göstərirdilər, o da gülməkdən uğunub gedirdi. Vaxt elə tez gəlib keçdi ki, o bir gün eşiddi Qurama, qurama, butalı, qotazdı, xonçalıq qurama, cübbəli qurama. Kim istəsə gəlsin yanıma. Çiçəyin yadına düşəndə ki, bu gün vədə çatıp çox kədərləndi. İstəmirdi gəlinciklərin hansınansə ayrılsın. O, peşman-peşman gəlincikləri götürüb quramaçı nənənin yanına gəldi. Əvvəllər qaça-qaça gəlsə də İndi o qədər kökəlmişdi ki, çətin yeriyirdi. Quramacı nənə çiçəyi belə görəndə ona yağızı gəldi və soruşdu. Gəlinciikləri sevə bildinmi? Sevdim. Hansını daha çox sevdin? İkisini də. Amma birini saxlamalısan. Onlardan hansını saxlayacaqsan? Bir xeyir fikirləşəndən sonra qızın dili topuq vurdu. E İkisini də sevdim, amma qaraca inciməsin. O məni iş görməyə qoymur, işsiz qalıram. Həm də sarışının nağıllarını, mahnılarını çox sevirəm. Mən işlərimi özüm də görərəm, amma sarışın qədər çoxlu hekayələr, mahnılar bilmirəm. Ona görə sarışınsız qalmaq istəmirəm. Səndən elə bunu eşitmək istəyirdim." deyib çiçəyi qucaqladı, öpdü, sarışını ona bağışladı. O gündən çiçək yenə işgüzar gözəl bir qız oldu. Quramacı nənə ona qurama toxumaq da öyrətdi. O elə gözəl quramalar qurdu ki, hamını heyran qoydu. Quramaları satdılar, kasıblığın daşını attdılar. Gülzar nənədən ağılları yamadı, qurdu, quramadan nağıl yazdı, balalara payladı.